Aprelin 5-də Yeni Azərbaycan Partiyası Xətai rayon təşkilatında aprel döyüşləri böyük zəfər aparan yol mövzusunda konferans keçirilib. Yeni Azərbaycan Partiyası Mərkəz Aparatının və Xətai rayon təşkilatının birgə təşəbbüsü ilə keçirilən konferansda əvvəlcə torpaqlarımızın azadlığı uğrunda canlarını qurban vermiş şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Konferansın moderatoru, YAP Xətai rayon təşkilatının sədri Vüqar Rəhimzadə 2016-cı ilin aprel döyüşlərinin tarixi ordumuzun gücünün, xalqla ordunun birliyinin, gənclərimizin vətənpərvərliyinin göstəricisi kimi düşdüyünü bildirib. Onun sözlərinə görə bu döyüşlərin gedişində Lələtəpə kimi yüksəklik geri alındı. Nəticədə 1994-cü ildə düşməndən azad edilən Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinin təhlükəsizliyi təmin olundu. Vüqar Rəhimzadə onu da qeyd edib ki, bugün xalqımız tarixi zəfərimizin sevincini yaşamaqla yanaşı, Qarabağa və Şərqi Zəngəzura böyük qaydışa hazırlıq görür. Cocuq Mərcanlı isə bu qaydışın başlanğıcı idi. Tədbirdə çıxış edən ehtiyatda olan polkovnik Şair Ramaldanov bildirib ki, aprelin əvvəllərində Azərbaycanın ön xətt mövqeyləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən intensiv artilleriya atəşinə məruz qalanda ordumuzun bölmələri əks həmlə ilə təxribatların qarşısını aldı. Aprel döyüşləri həm də onu göstərdi ki, Azərbaycan xalqı Qarabağın işğaldan azad edilməsi məsələsində hamılıqla birləşə bilir. Bu birlik sonradan vətən müharibəsində düşmənin başına əzən dəmir yumruğa çevrildi. Yeni Azərbaycan Partiyası Mərkəz Aparatının siyasi təhlil, maarifləndirmə və seçkilərlə əlaqədar iş şöbəsinin müdiri, siyasi elmlər üzrə fəlsəfə doktoru Rufiz Qonaqov aprel döyüşlərini böyük zəfərimizin başlanğıcı adlandırıb. Onun sözlərinə görə döyüşlərdə işğalçı Ermənistan ağır zərbələr aldı. İşğal altında olan torpaqlarımızın bir hissəsi azad edildi. Düşmən nə aprel döyüşlərindən, nə günlük əməliyyatından, nə də Tovuz hadisələrindən nəticə çıxarmadı. Ona görə də 44 günlük vətən müharibəsində işğalçılar torpaqlarımızdan qovuldu və ordumuz şanlı zəfər tarixi yazdı deyə Rufiz Qonaqov fikirlərinə əlavə edib. Xətai rayon icra hakimiyyətinin şöbə müdiri Qarabağ qazisi Anar Məmmədovsa Ermənistanın heç vaxt sülhə gəlmək niyyətində olmadığını, işğalçı siyasətini davam etdirmək istədiyini xatırladıb. Onun sözlərinə görə aprel döyüşlərində və 44 günlük vətən müharibəsində erməni ordusu haqqında mif tamamilə dağıdıldı. Bütün dünya xalqımızın gücünü gördü. Dövlətimiz həm masada, həm də döyüş meydanında qalib gəldi. Konferansda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəz Aparatının İnformasiya Texnologiyaları və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elməddin Quliyev illər ötdükcə aprel zəfərinin möhtəşəmliyinin daha aydın göründüyünü söyləyib. Vurğulayıb ki, həmin döyüşlər bir daha təsdiqlədi ki, Qarabağ dondurulmuş münaqişə deyil. 2020-ci ilin 27 sentyabr tarixi Ermənistanın kriminal rəhbərliyinin dırnaqarası arzularının tükənən günü oldu. Azərbaycan xalqı prezidentimizin ətrafında sıx birləşməklə bütün dünyaya sübut etdi ki, Qarabağ millətimizin milli ləyaqət rəmzidir və Azərbaycan xalqı 30 ildə bir anda olsun Qarabağ arzusundan bir addım belə geri çəkilməyib deyə Elməddin Quliyev bildirib. YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamovsa çıxışında Azərbaycan gənclərinin vətənpərvərlik ruhunun yüksək olduğunu bildirib. Onun sözlərinə görə həm aprel döyüşləri, həm də 44 günlük vətən müharibəsi bu faktı təsdiqləyir. Müharibədən sonra yaranmış yeni reallıqlar gənclər qarşısında yeni vəzifələr müəyyənləşdirib. Bu da müstəqil dövlətimizi qorumaq, onu daha da gücləndirmək və əsl həqiqətləri uğurlarımızı dünyada təbliğ etməkdən ibarətdir. Konferansda daha sonra şəhid Rəşad Niftalının atası Şakir Niftalıyev, şəhid Kəmaləddin Məmmədzadənin bacısı Ülkər Məmmədzadə, aprel döyüşlərinin iştirakçısı Mayor Amil Cəlilov, Vətən Müharibəsi qazisi Famil Məlikov və qazi Ərazi Partiya Təşkilatının sədri Tariyel Şıxbalayev çıxış edərək aprel döyüşlərindən 44 günü vətən müharibəsindən qazi və şəhid ailələrindən dövlət qayğısından bəhs ediblər.